Amerika Birləşmiş Ştatlarının xarici təsirin şəffaflığı haqqında qanuna görə Tiflisə tətbiq etdiyi sanksiyalar qeyri-ciddi və təhqiredicidir. Bu sözləri Gürcüstanın baş naziri İrakli Kobakidze Berlində Ukraynanın bərpasına dair konfransda deyib. Bir daha vurğulamaq istərdim ki, sanksiyalar ciddi deyil, lakin qeyri-ciddiliyi ilə yanaşı sanksiyalar ölkəmiz və xalqımız üçün təhqiramizdir. Bu həmçinin tərəfdaşlıq ruhuna uyğun deyil. Ona görə də ümid edirəm ki, buna yenidən baxılacaq. Amerika Birləşmiş Ştatları və Avropa Birliyi ilə münasibətləri dərinləşdirmək bizim maraqlarımıza uyğundur. Həm Amerikalı tərəfdaşlar, həm də Avropa Birliyi nümayəndələri tərəfindən bu istiqamətdə qarşılıqlı addımlar görmək bizim üçün vacibdir. Bu, Gürcü xalqına və Gürcü dövlətinə düzgün münasibət olardı. Mən hər kəsi praqmatik addımlar atmağa və xalqımıza düzgün, ədalətli münasibət göstərməyə çağırıram, deyə İrakli Kobakidze bildirib. Xatırladaq ki, xarici təsirin şəffaflığı haqqında qanun layihəsi qəbul olunduqdan sonra Amerika Birləşmiş Ştatları Gürcüstan rəsmilərinə sanksiya tətbiq edib.